Müasir elm qızıl ionlarının mikrob və bakteriyaları məhv etdiyini sübut edib. Daha bir maraqlı fakt budur ki, qızıl ionları qadın orqanizminə kişi orqanizmindən daha güclü təsir edir. Qızıl kişilərin cinsi gücünü və övlad dünyaya gətirmək qabiliyyətini azaldır. Buna görə də kişilərə yaxşı təsir göstərən gümüş taxmaq tövsiyə olunur. Gümüş ionları da mikrobları təmizləmək xüsusiyyətinə malikdir. Lakin gümüş ionları qadınların cinsi gücünü və övlad dünyaya gətirmək qabiliyyətinə mənfi təsir edir. Ona görə də qadınlara qızıl, kişilərə gümüş metal daşımaq tövsiyə olunur. Mövzu ilə bağlı həkim endokrinoloq doktor Hidayət Məmmədzadə öz mövqeyini bildirib. Doğrusu əslində qalsı verdiyiniz sualı haqqında konkret bir araşdırma oxumadım. Amma mən həkim ki olaraq öz fikrimi demək istəyirəm ki, qızıl qadınlar üçün bir zinət əşyasıdır. Kişilərin qızıl taxması əslində qalsa hər hansı daxil orqanların fəaliyyətinə, xüsusən cinsi fəaliyyətinə aid konkret bir araşdırma yazı bir yayın yoxdur. Amma biz tarixə müraciət etsək dinimizdə qızılın taxılması kişilər üçün Peyğəmbərimiz İslam Peyğəmbəri qızıl və ipəyi kişilərə haram buyurdum söyləmişdir. Təbii ki, zamanla əsrlər boyu dində yazılan, əsrlər öncə olan müqəddəs kitabımızda olan şeylər illər sonra öz təsdiqini tapdı. Bu baxımdan Peyğəmbərimizin qızıl üçün, kişilər üçün dediyi məsələnin təbii ki, bir mütləq şəkildə bir həqiqəti, bir mütləq şəkildə bir mənası vardır və bu irəli zamanlarda təsdiqini tapacaqdır. Amma qızıl taxan insanlarda hər hansı bir, deyək, ciddi bir siz dediyiniz bir problemlərin olmağı iri bir şəkildə bugünkü günümüzdə təsdiq tapmış deyildir. Dinimizə dayansaq, bəli, tam doğrudur, dediklərinizə qatılıram, qızıl qadınlar üçündür. Qızıl insanlar üçün minillərdir, ən qiymətli metal hesab olunur. Əsrlər keçsə də onun insan taleyindəki rolu azalmır. Qədim əfsanələrə görə yad planetdən Anunnaki adlı varlıqlar yer kürəsinə qızıl metal qırıntıları aparmaq üçün gəlib. Yer kürəsində isə burada qızıl mədənlərində işləmək üçün özlərinə ucuz işçi qüvvəsi kimi insanı yaradıblarmış. Qızıl sonsuz enerji mənbəyi sayılmaqla yanaşı, insanı paralel aləmlərdə yaşayan gözə görünməz varlıqların yarandığı təhlükələrdən də qoruyur. Əslində, lap qədimlərdən, saf qızıldan nişan üzüklərinin hazırlanması da sırf buna xidmət edib. Barmağında qızıl nişan üzüyü olan qadınlara cinlərin toxunmayacağı düşünülüb.